Quran buyurur: Şeytan zülmü bəzəyib sizin üçün. Bəzəyili zülümlər var da indi. Zülmü elə qəşəng bəzəyiblər adam elə bilər elə Allahın ən bəyəndiyi iş budur. Allahın olmadığı şeyləri, Allahın razılığının olmadığı şeyləri şeytan insanlar üçün zinətləndirəcək. Allahın və raz o razılığının olmadığı yerdə zülm var. Amma necə zülümdür o? Rəngli bəzədilmiş zülümdür. Qəşəng bərbəzəylidir. İmam Zaman ağa gəlib, o meyardıram. Meyyardır. İmam Zaman ağa gəlib bizdən nəyi qəbul eləməsə, o zülümdür. Nəyi qəbul eləməsə. Peyğəmbər bu axira zamanda insanlar nə ilə məşhur olanlar? peyğəmbər bu cəhalətlərlə məşhur olurlar. Axirə zamanda ən cahil adamlar ən məşhur adamlardı. Biri çıxır ən abırsız işi görür, olur məşhur. ən həyasız işi görür, olur məşhur. ən ağlсыз işi görür, ağl ağl ilə heç bir əlaqəsi yoxdur ya bu işin. Adam baxır əfsus Ağılsızlıq, bu qədər ağılsızlıq, ən ağılsız işi görənlər ən məşhur adamlardır. Ağılın və əqlanı olmayan işlər hamısı məşhurlaşır axirəz zamanda. Ağıllı işlər necə? Nə qədər adam sırağına gedir? 3 nəfər, 5 nəfər, 15 nəfər. Bu bu axirəz zamanın nişanələridir ya. Cidəy baxaq görək nəyin arxasında gedirik.